Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin adiati qurumlarla birgə Qazaxstan Respublikasının müvafiq qurumları arasında aparılan danışıqlar, həmçinin agentliyin mütəxəssisləri tərəfindən müxtəlif təsərrüfatlardan, yük partiyalarından və daxili bazarlarda satışa çıxarılan pomidor məhsullarından götürülən nümunələrdə qonur qırıışıqlıq virusu və digər viruslar aşkar olunmadığını əks etdirən sübutlar əsasən 29 iyul 2021-ci il tarixindən bu ölkəyə pomidor ixracı ilə məşğul olan 40 müəssisəyə ixrac üçün icazə verilib. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin aparat rəhbəri Elxan Mikaylov riyala verdiyi məlumatda bildirdi ki, sözü gedən virusun bir sıra dünya ölkələrində yeni karantin tətbiq olunan zərərli orqanizm kimi müəyyən olunması nəzərə alınaraq, bu virusun tədqiqi ilə bağlı hər iki ölkənin mütəxəssislərindən ibarət işçi qrupunun yaradılması ilə bağlı qarşılıqlı razılıq əldə olunub. Qazaxstan Respublikası Azərbaycandan ixrac olunan məhsullarda qonur qarışıqlığı virusunun Belə bir bitki mənşəli bir virusun aşkarlanmasını əsas gətirərək Azərbaycan Respublikasına 10, 17 notifikasiya göndərdi və notifikasiya göndərilən sonuncu notifikasiya göndərilənindən növbəti gün bu məhsulların ixracı qadağan edildi. Və məlumat üçün bildirim ki, ə, həmin Qazaxstan Respublikasına Rusiya Federasiyası tərəfindən eyni virusla bağlı Rusiya Qazaxstanın müəyyən əyalətlərinə qadağa tətbiq edildi və ondan dərhal sonra Qazaxstan Respublikası oxşar qadağanı Azərbaycan Respublikasına tətbiq etdi. Qazaxstan bu gün və bir neçə saat bundan əvvəl artıq məktub göndərdi. Bizim təqdim etdiyimiz sübutlardan irəli gələrək Azərbaycan Respublikasına təqdim tətbiq edilən qadağa götürüldü və 40 şirkətin Azərbaycan Respublikasından Pomidor məhsulunun Qazaxstana ixracına icazə verildi. Təbii ki, burada fürsətdən istifadə edib sahibkarların diqqətinə çatma, çatdırmaq istəyirəm ki, əldə edilmiş razılıq ondan ibarətdir ki, bir müddət Qazaxstana gedən pomidor məhsulları qeyd edilən qonu qarşılıq virusuna görə qida təhlükəsizliyi agentliyi tərəfindən yoxlanılacaq və ixrac olunan yük part partiyalarının məhz həmin yoxlanının nəticələri müşahidə ediləcək. Artıq bununla da Qazaxstan tərəfi həmin məhsulların ölkə ərazisinə girməsinə icazə verəcək. Eyni zamanda ölkə ərazisi üzrə fəaliyyət göstərən və hazırda soyuducu anbarlarda məhsul olan 24 alma istehsalı müəssisəsi haqqında zəruri məlumatlar rəsmi qaydada Rusiya Federasiyasının müvafiq qurumuna təqdim olunub və aparılan danışıqlar nəticəsində 10 alma istehsalı müəssisinə Rusiya Federasiyasına ixrac üçün icazə verilib. İxracına icazə verilmiş 10 alma istehsalı müəssisəsinin 2021-ci ildə ixrac proqnozu 45600 ton təşkil edir ki, bu da 2020-ci ildə Rusiya Federasiyasına ixrac olunan almanın 67.9%-ni təşkil edir. Ümumiyyətlə qeyd etdiyim ki, bu günə qədər Qida Təhlükəsizliyi Agentliyi tərəfindən Azərbaycan Respublikasında fəaliyyət göstərən və Rusiya tərəfinin istəyinə uyğun olaraq 1 hektardan yuxarı, təxminən 275 müəssisə Rusiya Federasiyasına göndərilibdi və onlardan qeyd etdiyim kimi 39 müəssisəyə icazə verilməşdir və bir fürsətdən istifadə edib bir məqamı aydınlaşdırmaq gətirmək istəyirəm ki, bəzən ictimaiyyətdə belə fikirlə formalaşdırılmağa çalışır ki, bu akt da bu məsələlərdə icazə verir, hansısa sahibkarlara icazə verilir, hansısa sahibkarlara icazə verilmir. Tam tərsində bu prosesdə qərar verici akt da tərəfi deyil. Burada əsas qərar verici Rusiya Federasiyasının müvafiq qurumudur. Agentlik həmin təsərrüfatlar haqqında Rusiya tərəfinin istədiyi məlumatları qarşı tərəfə təqdim edir və beynəlxalq ticarət qaydalarına uyğun olaraq idxalçı ölkənin tələbləri nəzərə alınaraq biz həmin ölkələrə ölkənin tələblərinə uyğun təsərrüfatları da müvafiq tədbirləri həyata keçiririk. Ancaq yekunda müəyyən miyarlar əsasında Rusiya Federasiyası tərəfindən hansısa regionlarda təsərrüfatlara icazə verilir. Qeyd edək ki, bu günədək Rusiyaya 39 pomidor, 10 alma təsərrüfatının məhsullarının ixracına icazə verilib.